Bizim artıq bu gün 6-cı görüşümüzdür. Biz də hamı geniş görüşləri bu cür biz xarakterizə edirik. Ayrı-ayrı məhəllələrdə, ayrı-ayrı yerlərdə vətəndaşlarla müəyyən görüşlərimiz olur. Amma daha geniş tərkibdə görüşlər həm də bizim nəzərdə tutulmuş iki məkanda keçirilir. Biri 271 sayılı məktəbin həyətində, biri də bu Başxanov qəsəbəsindəki gənclər evində keçirilir. Və biz bölmüşük 5 görüşümüz burada, 5 görüşümüz burada nəzərdə tutulub, 10 görüş geniş tərkibdə görüş nəzərdə tutulubdur və ayın 28-də də yekunlaşdırma fikrində. Və əsas məsələ odur ki, bu günlər əslində bu cür görüşlər, insanlarla canlı təmaslar olduqca vacibdir, zəruridir. Amma birinci növbədə müasir dövrün tələbləri bir qədər dəyişibdir. Bu tələblər nədən ibarətdir? Sosial şəbəkələr bu dərəcədə inkişaf edir ki, əslində seçki kampaniyalarının bütün ağırlığı sosial şəbəkələrin üzərindədir. Və bu gündə sosial şəbəkə fenomenindən bəlkə də Azərbaycanda ən çox faydalanan, ən çox orada paylaşımlar edən, daha çox insan kütləsinə öz fikirlərini çatdırmağa çalışan bir siyasət anlayışını biz həyata keçiririk. Və çox sayda çıxışlarımız, yazılarımız, bütün hansısa bir şəkildə bizim faydalı saydığımız mesajlarımız sosial şəbəkə üzərindən həyata keçirilir, çatdırılır. Həm də bu təkcə seçki ilə bağlı deyil. Biz artıq hardasa bir 10-14 ildir bu şəbəkədə sabit növbəyimiz olan, yerimiz olan, orada hətta bəzən savaşan, vuruşan, öz növbəyini qəbul etdirən, öz fikirlərini müdafiə edən bir anlayışla hərəkət edirik. Ona görə bütün bu məsələlər hamısı onu deməyə əsas verir ki, biz yalnız bu seçki kampaniyası görüşlərlə məhdudlaşdırılır, fəaliyyətimizdir. Çünki gördükdə Azərbaycan cəmiyyətinin bütün təbəqələrinə öz fikirlərimizi çatdırmalı, özümüz üçün vacib hesab edirik. Bu günləri Azərbaycanda seçkilər biz ən çox argument olaraq necə keçirilir deyəndə və hansı şərtlərdə keçirilir deyəndə birinci əsas bir ümum milli bir tezisimiz var. Azərbaycanın ərazi bütövlüyü bərpa olunduğu dövrdə keçirilən ilk seçkilərdən söhbət gedir. Və bu ilk seçki ona görə belə aktualdır ki, həqiqətən də bu günləri təsəvvürümüzə gəlməlidir ki, 2020-ci ildə biz bu seçkiləri hansısa bir şəhərlərdə, Xan kəndində, hansısa bir şəhərlərdə, Şuşada, Laçında keçirə bilərik. Bu, bir Azərbaycan xalqına bəxt olunan bir xoşbəxtdir. Bəlkə bu xoşbəxtliyin mahiyyətini bir çoxumuz dərk eləməkdə çətinlik çəkir. Bizim Azərbaycanın böyük şairi Əli Kərimin gözəl bir şeiri vardır, nə xoşbəxt demişəm, bir zaman alamam. Xəbərim olmayıb bu saadətdən. İndi insan bəzən ona verilən xoşbəxtliyin mahiyyətini bilir. Necə ki, əl qolu olan adam, yeriyə bilən adam, nəfəs ala bilən adam və şükrü olmayanda həyatı boyu gilə eləməyə, həyatı boyu sıxıntı içində özünü hiss eləməyə çalışır və o da onun həyatını çox bir bərk bir istiqamətə yönəldir. Və bunun səbəbi odur ki, insan Allahın ona verdiyi əzaların, Allahın ona verdiyi sağlamlığın dəyərini bilmir. Elə bir bəlkə kiminsə pulu çoxdursa, ondan xoşbəxtdir. Bəzən bizim qəbulumuza insanlar gəlir və söylüyür ki, niyə filan kəs Tarqovuda yaşamalıdır, mən Əhməddə yaşamalıyam. Onda insana deyirsən ki, bəlkə o Tarqovuda yaşayan səndən bədbaxtdır, bəlkə o gecə yatanda da ağlaya-ağlaya yaşayır, bəlkə hansı bir problemi səndən 10 dəfə çoxdur. Bəlkə sən Əhməddədə öz sağlamlığınla ondan daha xoşbəxtsən. Yəni, sağlamlıq məkanla, imkanla ölçülmür, dünya görüş, düşüncə ölçülmür. Ona görə biz bu məsələlərdə insanları doğru düşüncəyə dəvət eləməyi əsas şərt hesab edirik. Bir millətin insanları ki, doğru mühakimiyə sahib olmadılarsa, o millətin gələcəyi təhlükə içindədir. Azərbaycan cəmiyyətində də doğru mühakimə problemi var. İnsanlar problemlər ətrafında düzgün düşünə bilmədiyinə görə bu çətinliyi çəkirlər. Baxın, bir çox insanlar təbii ki, yaxşı yaşamırlar.
maddi təminatları aşağıdır. Bəlkə də xeyli insanların belə bir problemi var. Amma bir, heç bir insan dönüb özünün bu məsələdə günahını heç vaq axtarır. Hamı dövlətdə günah axtarır, hamı deyək ki, cəmiyyətdə günah axtarır, qonşusunda günah axtarır, deputatda günah axtarır ki, mənlə maraqlanmadı, yaxud da mənə bu kömək eləmədi. Amma bir insan baxanda ki, orta məktəbdə oxuduğu dövrdə məktəbi atıb gedir, oxumur, hansısa bir bilgi əldə eləmir, hansısa bir peşə əldə eləmir və sonraki həyatında bu boşluqla qarşılaşanda insan bunun mahiyyətini anlamaq istəmir ki, özümün buraxdığım səhvlərin nəticəsində bir çox hallarda mən yaxşı yaşamıram, mən uğurlu insana çevrilə bilmirəm. Bu baxımdan da biz cəmiyyətdə insanların özünə yönəlik birinci tənqidini formalaşdırmalıyıq. Bundan sonra tənqid yönəlməlidir milli məclisə, əfəndlik yönəlməlidir hökumətə, dövlətə ki, mənim artıq özümə yönəlik hər hansı bir şəkildə elədiyim tənqid özümü islah eləmək üçün vacib sayılırsa, ondan sonraki artıq mənim atdığım adımlar dövlətə də, hökumətə də müəyyən təsirini göstərə bilər. Və bu günlər Azərbaycanın ən böyük tarixi, bəlkə də əhəmiyyətli, bəlkə də bir dövlət rəhbərliyindən tutmuş vətəndaşa qədər vacib hesab olunan ən böyük məsələlərdən biri bizim Naxçıvanla kommunikasiyanın açılması məsələsidir. Fikir verirsinizsə, ötən gün Rusiyanın prezidenti Azərbaycana gəldi. Azərbaycana gələndə Azərbaycan prezidenti yüksək səviyyədə qəbul elədi, orada xeyli müqavilələr imzalandı və böyük bir dövlətlə, qonşu dövlətlə kiminsə xoşuna gələr, gəlməz. Normal münasibətləri qurmağı bacarmaq həm böyük istedaddır, həm də böyük bizim üçün bu tarixi dövrdə vacib şərtlərdən biridir. Və orada Rusiyanın açıqlaması, Rusiya rəsmlərinin açıqlaması belə oldu ki, biz üçtərəfli müqavilənin bəhdlərinin hamısının həyata keçirməsini vacib hesab edirik və bu da olmalı. Bu nə deməkdir? Bunun izahını mən ona görə başdan bu məsələyə toxunuram ki, ən vacib məsələlərimiz haqqında təkcə bir rayonun, bir bölgənin, bir qəsəbənin problemi haqqında düşünməyiniz yetərli deyil. Çünki buranın da taliyi oradan asılıdır. Niyə? Kommunikasiya xətti açılandan sonra, Hind okyanına, Şimal Cənub dəhlizə açılandan sonra istər-istəməz bu həm də iş yerinin açılması, həm də nəqliyyat vasitəsi ilə yüklərin daha iki dəfə artıq daşınması deməkdir. Həm də Naxçıvanın təcrid olunmuş zonadan çıxması deməkdir. Həm də Türkiyə ilə Azərbaycanın kommunikasiyasının yüksək səviyyədə qurulması deməkdir. Demək, bir akt, bir hadisə bir çox problemlərin həlli deməkdir. Necə ki, Qarabağ məsələsinin çözülməsi Azərbaycanın, məsələn, su probleminin həllində ən vacib mühüm rollardan birini oynayacaq. Azərbaycanın, deyək ki, ərzaq ehtiyatı məsələsində xüsusi rol oynayacaq. Çünki taxıl zəmiləri, müxtəlif üzüm plantasiyalarının salınması perspektivi yarandı. Digər tərəfdən Bakıdan qaçqınların, məcburi köçkünlərin göz doğma yurt yuvasına qayıtmaq perspektivi yarandı. Artıq elə bir şey dövlətin üzərində mülk olan vətəndaş anlayışından işləyən, çalışan, zəhmətkeş vətəndaş anlayışına keçid başladı. Yəni, bütün bunlar hamısı şərtlərdir. Bütün bunlar həm də insanların müəyyən dərəcədə o büdcəyə verdiyi vergilərdən başqa həm də aldığı vəsaitlərin artması mənasına gəlir. Bunu həll etmək deməkdir. Ona görə də indi bu məsələnin əslində ləngiməsi prosesini biz görəcəyik. Çünki Ermənistan maraqlı deyil ki, bu dəhliz açılsın. Ermənistan ona görə maraqlı deyil ki, orada Rusiyanın hərbi qüvvələri olmasın. Mahiyyətcə Ermənistan istəyir. Ermənistan özünə də lazımdır. Yol açılmasa Ermənistan gələcəkdə iqtisadi əlaqələrini qura bilməyəcək. Çünki iki yolu var. Türkiyə ilə və Azərbaycanla yolu açmaq. Onun birincisi də Zəngəzur dəhlizin açılmasıdır. Amma orada Ermənistan maraqlı deyil ki, başqa ölkənin qüvvəsi olsun. Biz də maraqlıyıq ki, bu yol açılsın, kimin qüvvəsi orada oturur, otursun. Və Azərbaycan bir dənə də strateji ağıllı bir xətt izlədi. Bu da İran üzərindən yolun çəkilməsidir. Doğrudur, İran etibarı ölkə deyil, müəyyən dərəcədə bizə problem yaradan ölkədir, Ermənistanı dəstəkləyən ölkədir. Amma hər dəfə ölkələrin də sabit siyasəti olmaya bilər. Birazdan burada da bir 5-6 ağıllı adam gələcək hakimiyyətdə, necə ki, indi bir prezident gəldi.
bir rasional düşünəcək, real vəziyyəti təhlil edəcək və nəzərə alacaq ki, burada hər hansı bir şəkildə İranın da iqtisadi maraqları var, bu yol açılsın, alternativ bir neçə yol olsun və bu yollar vasitəsilə İran özü də sanksiyalardan qurtular desin, müəyyən dərəcədə iqtisadiyyatını inkişaf etdirilər desin, sərhəd bölgələrinin inkişafına şərait yarada desin. Yəni, bu imkanları İran da əvvəl-axır ağır başında olan molla zeyniyyətindən düşünməyən adamlar gələndə bunlar da baxacaqlar ki, həqiqətən də bu faydasınadır bu ölkənin də. Və bu baxımdan bizim perspektiv olaraq Azərbaycan dövlətinin nə qədər böyük problemlər həll etmiş olsaq da, birinci növbədə bu Zəngəzur dəhlizi məsələsinin həlli bizim bütövlükdə Azərbaycanın problemlərinin azalması demək. Yəni, Azərbaycan deyəndə biz təkcə bu ərazidə olan Ermənistanla sərhədə qədərki olan məkanımız deyil, həm də Naxçıvanın gələcəyini düşünməliyik ki, onu birləşdirmədən hələ Azərbaycanın problemini həll etmiş vəziyyətdə sayılə bilmək. Ona görə o bölgə də lazımı səviyyədə inkişaf edə bilmir. Çünki resursları daşımaq, yük daşımaq, hansısa bir insanların geliş-gəlişini təmin eləmək xeyli çətinləşir və bu da ümumi ölkə əhalisinə müəyyən mənzə zərər olur. Və bütün bunların fonunda biz beynəlxalq səviyyədə sabitliyi, təhlükəsizliyi təmin etmədən daxildə hansısa uzun müddətli bir layihəni, strategiyanı həyata keçirməyə imkanımız olmayacaq. Ona görə də xarici siyasətimiz çox önəmlidir. Xaricdə əgər baxın, Rusiya-Ukrayna müharibəsinə baxın da, Fələstin-İsrail müharibəsinə baxın və bu müharibədə əsas nə səbəb ortaya çıxdı? Bax, bir Fələstinə baxın. Bir 30 il, 40 il orada bir ağıllı lider çıxmadı ki, reallıqdır, İsrail'de bir dövlətdir. Bununla, baxın, bir Ənvər Sadat var idi, Misirin prezidenti. Baxdı ki, İsrail'e gücü çatmır. Çünki bütün günü dua eləməklə nə dövlət inkişaf edir, nə də ki, deyək ki, texnika inkişaf edir, nə texnologiyanı inkişaf edir. Və ağıl inkişaf etdirməlisən, universitet açmalısan, universitetdə tələbələr yetişdirməlisən, sabahlı insanların sayı çoxalmalıdır. Sabahlı insanlar çoxalanda bir çox sahələrdə, proqram, kompüter və başqa sahələrdə sən istənilən demək, yarışmanı uzacaqsan. Böyündə müharibə nəyin üzərində ki? Kompüteri kim yaxşı bilirsə, o dronları idarə edir və müharibəni də uğur qazanır. Necə ki, Qarabağ müharibəsində də biz, deyək ki, həm Türkiyənin, həm özümüzün, həm İsrailin imkanları ilə bu dronlarını istifadə edəmək, erməni texnologiyasına, texnikasından daha üstün olduğumuza görə qalib gəldik də. Təhbətək təksə döyüşdən getmir, bəli, lazım olmuş Şuşanın dağlarına bizim qəhrəman şəhid olmuş, qazi olmuş övladlarımız qalxdılar, torpağa azad elədilər. Amma buna qədər ki, mərhələni biz nə ilə unutduq? Biz bu dronları doğru idarə eləməklə unutduq. Doğru hərbi texnologiyanı doğru istifadə eləməklə unutduq. Və bu baxımdan da bizim bu kimi məsələlərdə nümunə götürmək, müqayisə eləməyimiz vacibdir. Bir nəfər tapılmadı ki, dursun İsraillə müəyyən danışıqa aparsın. Məsələn, getdilər bir 100 nəfər olan əsir götürdülər, güya bir böyük bir hərbi əməliyyat keçirdilər. Nəticə nə oldu? Qəzza dağıldı, Rifat qəsəbəsi dağıldı. 45 min, 50 minə yaxın adam öldü. 150 minə yaxın adam yaralı. Budur mu xalqın taliyi ilə oynamaq? Ona görə də Azərbaycan dövlətinin bugünkü strategiyası çox önəmlidir. Və Azərbaycan dövlətinin indiki vəziyyətinə baxan insanlar bir şey, bir hamınızın aydın olsun deyə bir Nəsimi filminə, Nəsim filmində bir epizod var, yəqin ki, baxmışsınız. Onun, o filmi çox bir möhtəşəm bir film kimi çəkildə və onun həm Ədəl İskəndərovun, həm Yusif Bəliyevin, Teymur Qoğluğun, ya Yusif Bəliyevin, ya başqa bizim aktorların çox gözəl bir sənət nümunəsidir, Rasim Balayevin başqalarının. Və bu məsələdə bilirsiniz, Teymur gəlir, onun tarixi bir faktlar da var. Teymur gələndə İbrahim Şah, Şirvanşah İbrahim, bizim əslində dövlətimizin alt yapısı da Şirvanşah dövlətidir. Və Şirvanşah İbrahim ona hər şeydən 8-9 dənə aparır, bir dənə qul 8 qul aparır. O soruşur, Teymur da hər yanında heç kimi Allahla Allahlıq eləyən adamdır da, heç kimi hesablaşmır, hər yanı gedir, dağıdır, vurur, vurur. Onda soruşur ki, bəs hər şeydən 9 gətirmirsən, və biri niyə azdır? Deyir ki, biri də özümə gəlmişəm ki, imkan verir bu dövlət yaşasın, buranı dağıtın. Yəni, böyük dövlətlərlə davranışın forması bu.
Və ona görə buradan da baxır ki, yuxarıdan Toxtamış gəlir, orada Teymurla düşmən. Teymurla dost olunursa Toxtamışla düşmən olmalısın. Yani, Toxtamışa da müəyyən dərəcədə görüm, baxım eləyir ki, Toxtamış da ölkəni dağıtmasın. Oradan da Bəyazit gəlir. Bəyazit də Osmanlı, o da deyir, yox, qardaşıq, amma müəyyən dərəcədə bizim də burada payımız var. Və onu da yola salmalısan və Azərbaycan dövlətində belə yaşatmalısan. Müəyyən dərəcədə müəyyən bir təlakümlərdən çıxartmalısan. Və əslində tarix, bu tarixi bir mənzərə olsa da, müasir dövlətə müəyyən dərəcədə uyğunlaşdırıla bilər. Biz bu dövlət, bu dövrdə kiçik bir dövlət kimi, böyük güclərin taxtağı altında, böyük dillərin taxtağı altında əzilməyə dözə bilmərik, ağılsız siyasət yerlənmərik, məzəliyyət dövlələ bilmərik. O bir dünyanın ünlü yazarlarından biri yaxşı bir ifadəsi var. Deyir ki, fillər savaşanda çəmənli yazır. İndi bu fillər savaşır. Biz bu çəmənli niyə imkan verməli yazırsın? Ona görə də ağıllı siyasət yürütmək vacibdir. Bax, bu həm də təkcə dövlətlərə aid deyil. Bu, millət vəkillərinə də aiddir, deputatlara da aiddir. Və bunlar da elə məsuliyyətli, elə xalqın sadəcə xoşuna gələn səviyyədə nələrsə deməklə yox, xalqın sevməliyi, acıları da deməyi bacarmalıdır və onu qəbul etdirməlidir. Xalq bilməlidir ki, nədə bunun ziyana gelir. Məsələn, biz açıqca Azərbaycan cəmiyyətində görürük ki, bu təhsil sistemi sənə heç bir savad vermir. Bu təhsil sistemi baş qatmaq istəyir. Və biz bunu dəyişməliyik, yaxşıya doğru dəyişməliyik. Bu səhiyyə sistemi sənə sağlamlıq verir. Biz bunu dəyişməliyik, yaxşı mənada bu səhiyyəni inkişaf etdirməliyik. Amma biz bunun əvəzində nə edirik? Hər şeyi ən salatala, hər şeyi əladır, yaxşıdır deyə-deyə. Sonra görürük ki, bir dənə tibdə kəşfiniz yox. Dünyanın hər günə dünyada heç olmasa tib sahəsində 2-3 kəşf olunur. Müxtəlif ölkələrdə. Hər sahədə, məsələn, Nobel mükafatı alanlara baxırlar. İndi dünyanın inkişafı nədir? Şərq ölkələrindən 3-4 nəfər cəmi Nobel alıbdır. Bir dənə Türk aldı Əziz Sancar. O da gəlmişdi Bakıya görüşəndə. Mən o görüşdə iştirak edirdim. Mənə də söz verdilər. Mən dedim ki, baxın, tarixi paradoksa baxın, tarixi müqayisəyə baxın. 1000 il əvvəl bu bölgəyə gəlmişdi Sultan Səncər. Amma bu Sultan Səncər gəldi qılıncı ilə onu vurdu, bunu öldürdü, bunu qırdı. Bir iz qoyub getmədi. Yəni bir kitab qoymadı, universitet qoymadı, məktəb qoymadı. Nə olsun, qılıncından gəldin, 100 nəfəri də öldürdün, bəlkə də haqsız öldürmüsən, ahirətdə onun cavabını necə verərsən, bəlli deyil. Amma sən iz qoymaq üçün, məsələn, Teymurdan sonra Uluqbəy Özbəkistanda gəlir, Özbəkistanda sən gedirsən, Özbəkistanda minimum 100-ə yaxın elmi məktəbin sənə demək, gəzdirirlər, rəsədxana, məktəb. Yəni, bunu salan adamlar məktəb salıb ki, amma bizdə Bakıya gələn qonağı hara gəzdirirsiniz, 3 dənə bizim böyük abidəmiz var, Papulyar. Hansıdır? Biri qız qalası. Nə olsun? Qız qalası. Əla, gözəl dikilidir. Amma məktəb deyil axı, qalıcı bir şey deyil. Qalacı da qalar, qorumaq üçün bir qalacı. Ya ateşə, haradır? Hə, insanlar Hindistandan gəlir, orada baxırlar, biraz da üzlərinə, oradan belə əlini vururlar, orada sürtürlər, üzlərinə gəlir, orada qalır. Bir dənə şirmanlarlar sarayımız var, o da dövlətçiliyimizin atributudur. Bu sevindirici, bir dövlətçiliyimizin atributu olan bir sarayımız var. Və o baxımdan da, yəni baxın, mən həmişə deyirəm, biz ermənilərin Azərbaycan cəmiyyətinə vurduğu zərbə böyükdür. Maddi, tarixi, hər bir abidəmizi dağıdıblar. Məşidəsinə, barbarcasına, bir türk nifrətiylə, müsəlman nifrətiylə bu bölgəyə böyük zərər yoxdur. Amma bizim xalqa həm də nə xeyir gətirirlər? Bizi rəqabətə çəkiblər. Bizi təhsildə rəqabətə çəkiblər, orduda rəqabətə çəkiblər, müharibədə, hər şeydə bizi elmdə rəqabətə çəkiblər, tarixi araşdırmada rəqabətə çəkiblər. Bu rəqabət olmasaydı, bəlkə də biz biraz daha belə durğun, daha ölgün vəziyyətdə problemlərə, proseslərə baxacaqdır. Baxın, bir nümunə sizə deyim, 19-cu əsrdə Ermənistan, böyük Ermənistan ideyasının başçısı, əsas lideri Mikhail Nalbadyan adlı bir nəfəri. Onunla bağlı tanınmış adamların həyatı rubrikası var. Orada
bir demək kitab buraxdılar. Mikhail Nalbadyan kitabı ermənicə yazdılar, rusca tərcümə olunub. Ermənilər Sovet dövründə də onu təbliğ ediblər. Bu adam 37 yaşında ölüb, sürgündə ölüb, biraz sosialist ideyaları olduğuna görə çağ rejim bunu təqib olan edibdi. Və maraqlıdır ki, 18-ci, 19-cu əsrin 25-ci, 1825-ci ildə Ermənistanda, demək Rusiyada açılmış Lazarev məktəbində, ermənilərin universitetində oxuyan ermənilərin sayı 1500-dən artıq idi. Demək, ilk Azərbaycan məktəbi isə açılıbdır, Azərbaycan dilində məktəb 1879-cu ildə. 50 il biz məktəbdə gecişmişik. 50 il gecişmişik və Zeynalabdin Tağıyevin gücü, şəxsiyyəti, böyüklüyü nədəkdir? Zeynalabdin Tağıyev elə dərin savadlı adam deyil. Bir çox məsələlərə baxışı da təzaddır, ziddiyyətdir və başqa ola bilər. Amma Zeynalabdin Tağıyev özü üçün bir anlayış götürmüşdür. Erməni, Rus nə açırdısa, Zeynalabdin Tağıyev onu kopyalayır. Erməni qız məktəbi açan kimi, qız məktəbi açdı, Kaspi məktəbəsini ermənilərdən aldı, gördüm məktəbi açıb, bu da məktəbi açdı. Yəni, qonşuda olanı, yaxşı bir şeyi mütləq onu təqlid edib götürməlisən. Böyük Çin niyə inkişaf elədi? Çin baxdı ki, özünün Konfusiya ənənələri ilə 1500 ili, 10 min il, 5 min il öncəyə qayıtmaqla nəyisə bir şey həll eləmək olmaz. Bütün Çinli mütəxəssislərini universitetdə hazırladı, hamısına ingilis dilini öyrətdi və tapşırıq verdi ki, hər kəs Amerikanın bütün kəşflərini izləsin. Avropanın bütün kəşflərini izlədi, kopyaladı və bu gün onlardan qabağa keçdi. Onun yaratdığı YouTube-a burada TikTok yaratdı, o birini yaratdı, bu birini yaratdı və bundan da özünün müəyyən dərəcədə dünyada bir intellektual hegemonluğunu yarada bildi. Marsa raket qaldıra bilir, hər cür dronlar hazırlayır, quş dronlar hazırlayır, böyük mərsəbə hərbədə Çinin gücü kifayət qədər böyük olacaq. Və ona görə biz bu məsələlərdə elə fikirləşməyək ki, coğrafiya bizi qoruyacaq, böyük dövlətlərin savaşı bizi qoruyacaq, bizi öz ağlımız qoruya bilər. Azərbaycan cəmiyyətinə insanın öz ağlı, çalışması, fəallığı qoruya bilər. Biz təmbəllikdən cəmiyyəti qurtarmalıyıq. Hər bir kəs özünə aid olan sahədə özünü güclü hesab eləməlidir, özünü hazırlaşdırmalıdır, gələcəyə hazırlaşdırmalıdır. Və o baxımdan da bizim bir çox sahələrdə təbii ki, problemlərimiz var. Amma bu problemlərin həlli yenə də ölkənin bütün əhalisinin intellektual inkişafından, öz peşəsinə vurğunluğundan, öz peşəsini sevməyindən asılıdır. Süpürgəçi də öz peşəsini sevməlidir. Tutaq ki, bir bənna öz peşəsini sevməlidir. Fırıldaq gəlməməlidir. Tikilən evin, görürsünüz, məsələn, Türkiyədə bir zəlzələdə nə qədər insan öldü? Nəyin hesabına? Çünki bir mühəndisin elədiyi bu nadanlığın hesabından 100 minlərlə insan öldü. Demək, bir nəfərin təsiri o Cəlal Şəngör var, Türkiyənin böyük alimlərdən biri. Bir gözəl bir kitabını buraxıb deyir, sənin cahilliyin məni etkiliyor. Yəni, sənin cahilliyin məni təsir edir. Bu deyir, axı, sənin başqasının cahilliyi məni necə təsir edə bilər? Əlbəttə edəcək, sən zibili kütüyə tökəsənsə, mən gedəcəm, onun iyisi mənə vuracaq, təzir edəcək. Hər yan belədir. Yəni, harada bir iz buraxırsansa, mənfi iz buraxırsansa, səndən sonra gələnlər mütləq yıxılmalıdır. Olmasın, olsun filmini yəqin ki, hamı xatırlayır. Orada pilləkanı qalxanda, qabaqdakı hamı bilir ki, o pilləkan görür. Daldakını heç kim söyləmir ki, biri yıxılsın. Əvvəl ağa biri yıxılacaq da, biri də yıxılır. Yəni, bu prinsipudur, həyatın prinsipudur. Bir millətin bir fərdinin elədiyi yanlış, bax, gəlin bir erməniləri götürün də, ermənilər xırda bir cəmiyyət, 70 min, deyək ki, uzağı dünyada 6 milyonu keçmirlər, Ermənistanda bir 2 milyon yarım erməni, başından böyük bir ideya qoyub ki, mən böyük Ermənistan yaradacaq. Halbuki kiçik bir dövlətin standı, Lüksemburq təfəkkürü ilə düşüncəyibi, Liechtenstein təfəkkürü ilə, Andorra təfəkkürü ilə düşünsəydi, çiçəklənə bir ölkə qurmuşdu. Amma adam başından böyük bir şey hədəf qoyanda neyini? Məcbur olmuş, deyir, mən böyük bir sərbəst sahib olmalıyam. Baxır ki, qabiliyyətlə olanmır, geri oğurumla orada. Oğurumla da sonu nədə? Həbsxanadır da. Yəni, ona görə də hansı hədəfi qarşına qoyursan qoy, o hədəfə uyğun qabiliyyətin olmalıdır. O baxımdan da mən bu mövzunu ona görə dilə gətirdim ki, təbii ki, cari mövzuları biz daha çox sual-cavabda cavablandırmağa çalışırıq.
əmək haqqıdır, pensiyalarla bağlı söhbətlərimizi eləmişik, əlillərin problemi, qazilərin problemi, şəhid ailələrin problemi. İndi məsələn, şəhid ailələrin problemi, birisi insan, insanı biz törlükdə hazır dünya görüşü yetkin vəziyyətə gətirməliyik. Baxın, məsələn, bunu deyilməli də əvvəl-axır ki, bəzən görürsən ki, çox dəyənətli bizim şəhid ailələrimiz var. Çox dəyənətli qazilərimiz, qazi ailələrimiz var. Dərdlərini çoxsuz çölə çıxartmayan, dövlətin durumunu görən, vəziyyətini görən insanlar. Amma elə insanlar var ki, gəlir ki, deyirəm, ev veriblər, veriblər. Və nə istəyirsiniz? Ki, gəlindən qaynana yola gedin, ya qaynata yola gedin, ona da bir ayrıca ev verilsin. Siz yola getməlisiniz, məhkumsunuz. Çünki siz bir, əgər bir şəhidin həm də ruhunun məhkuliyyətini daşıyırsınızsa, bunu yola getməlisiniz. Dövlət hər hamıya ayrı-ayrı kim kimlə yola getməyəcək, ya ev verə bilməz ki, şərait yaradanmaz ki, ya pul verə bilməz ki. Ya bu pulu bölüb yeməyi bir yerdə yiyə bilmirsinizsə, demək siz o ahirətlə o adamın qarşısında cavab verə, o şəhidin qabanında cavab verəsin. Və ona görə də biz elə eləməliyik ki, kimsə özündən sonra qalan insanlar da ona layiq olan, onun əməlinə layiq olan insanlar kimi davranmağı bacarsınlar. Çox vaxt bunu bacara bilmirik. Çox vaxt, məsələn, yalandan döyüşməmiş adam elə çığırtı salır ki, elə bir qazi adı ilə o biri qaziləri də dövmətdən salır. Olmaz. Yəni, bu elə bir məqamdır ki, bunun adı elə sənin üçün böyük bir şeydir. Onsa hamı bir gün tez, bir gün gec dünyasını dəyişib gedəcək də. Amma sən götürdüyün bu adın məsuliyyətini başqası mütləq qiymətləndirəcək ki, cəmiyyət qiymətlə o qədər adsız qəhrəmanlar var ki, nə orden veriblər, nə medal veriblər, nə ev veriblər, yüzlərlə kəşfiyyatçılar gedib döyüş malını da itiriblər, heç xəbər yoxdur. Amma onlar nəyin üçün? Baxın, Natiq Qasımov, bizim mənim məhkəmə məclisdə də birinci dəfə şəxsən mən qaldırdım ki, Natiq Qasımova Azərbaycanın milli qəhrəmanı adı verilməlidir. Çünki bu, bir var ki, bir var ki, situasiyanın qəhrəmanı olasan. Yəni, şərait elə gəlir ki, ta əl açlıqdan çıxdı, onu öldürdü, bunu öldürdü, özünü öldürdü, qəhrəman oldu. Bu da bir qəhrəman. Bir də var ki, xarakteri qəhrəman olasan. Natiq Qasımov xarakteri qəhrəmanıdır. Yəni, bu adam təkcə döyüşmüyür. Bu adam həm də Azərbaycan bayrağını əlindən buraxmayaraq sona qədər savaşıb, dəyanətlə düşmənin üzünə o lazım olan sözü deyib və 3-4 gündə az qala-qala döyüşüb bu nümunə göstərir. Necə bir dəhlizdə Bakıranı xilas edən bir adamı vaxtı ilə məktəblərdə dərsdə göstərirdilər, kitablarda yazırdılar ki, buna nümunə götürür, uşaq nümunə götürür. Natiq Qasımov o obrazı, nümunə götürüləsi bir obrazdır. Və bu obrazı biz qaldırmalıyıq ki, Azərbaycan insanı bilsin ki, elə şeylər var ki, o dövlət və bayraq indi bunun üçün bundan üstün dəyərdə ola bilməz. Bəzən mən həmişə deyirəm, elə insanlar var ki, dövlətə şirkət kimi baxırlar. Elə insanlar var ki, dövlətə məbəd kimi baxırlar. Biz dövlətə məbəd kimi baxan insanlarla deyirlər. Yəni, bu məbəd kimi baxmasan dövlətə, bir günləri görərsən ki, bu dövlət əldən getdi, hər xalqın dövləti olur. Hər xalqın güclü dövləti olur. Və hər xalqın bu cür təbii ehtiyatlara, sərbətlərə sahib olan dövləti olur. Qreylandiyada nə dövlət burası? Afrikanın ortasında nə dövlət burası? Amma bu neyməti ki, bizə əvvət verdikcə, bu neymətin dəyərli neymətidir. Ona görə mən çox yormadan istəyirəm yekunlaşdıram və suallar olarsa, suallara da cavab verməyi hazıram. Növbəti görüşlərimiz olacaq, başqa mövzularda. Mən mövzuları, ayrı-ayrı mövzularda danışıram ki, müəyyən insanlara həm doğru olmasın, həm də ən azı bu çıxışlar hansıda bilərsiniz ki, paylaşılır. Sosial şəbəkə üzərindən də insanların çoxdur. Bunu izləyir, dinləyir. Və biz bura biraz da o məqsədlə çalışırıq ki, daha çox salih insanlar gəlsinlər. Və çoxlu tanınmış insanları Quranı vətən çoxdur. Burası yıxmaq istəmirəm ki, kimsə yəni, çıxıb hansısa bir şəkildə mənə tərif etsin ya mənə təqdim edəsin. Ən gözəl təqdimat, ən vacib, faydalı təqdimat insan özün-özün təqdimatdır. Bizim əməllərimiz bizim təminatımızdır, bizim zəmanətimizdir, bizim vədimizdir.
biz əməllərimizi, öz vəhdimizi yerinə yetirərik, siyasət anlayışına sahib və Milli Məclisdə də, mən yenə də bunu vurguluyuram, 19 ildir mən Milli Məclisdəyəm, hər il Milli Məclisin ən fəal millət vəkili sırasında yer aldım. Və bu deməkdir ki, sualım odur ki, evin yeganə oğlunun əsgər aparılmasına siz necə baxırsınız? Bu doğrudur mu? Evin yeganə çox sorulmuş sualıza görə bu məsələ bizə dəfələrlə qaldırılır. Bu məsələ bizim üçün dəfələrlə məclislərdə qaldırılır. Və bu sıxışlar da olub, hətta ki, bu bilim kitabları aparılır. Amma Azərbaycan reallığı nədir? Əksər ailələrdə iki uşaq var, bir qız, bir oğlan. Yaxud da bir oğlan, bir qız. Demək, bu səfərbərlik eləyən qurumun vəziyyətinə baxın. Kim onda çalışsın? Ya biz peşəkar orduya keçməliyik. Mən peşəkar orduya keçməyin tərəfdarıyam. Amma digər şəxslərin də ən azı 3 ay hərbi təlim keçməsini vacib sayıram. Hətta qadınların da hərbi təlim keçməsini vacib sayıram. Nə baxımdan vacib sayıram? Biz istənilən vaxt müharibə riski altında olan dövlətdir. Cənubumuzda bir anormallar bəzən müharibə ilə hədələyirlər. Şimalımızda bəzən anormallar müharibə ilə hədələyirlər. Risk var, risk həmişə var. Və belə bir vəziyyətdə xalqın döyüşə hazır olması, müharibə, ən azı bir silah tutması, silah atabilməsi çox vacibdir. Məsələn, İsraildə bunu baxdılar ki, başqa yol yoxdur. Qadınlar da hərbi xidmətə çağırılır. Ona görə də ya biz yollar başqadır, ya qadınların da hərbi xidmətlər təbii ki, könüllü cəlb olunmalı, təmin eləməliyik ki, bu lazımı sayda, lazımı həddə əsgər sayı olmalıdır ki, ölkənin müdafiəsi təmin olunur. Və sabah Ermənistana ilə silahlar belə bilərlər ki, Ermənistan yenə başı pozular, deyər ki, mən müharibə aparım. Onda neyniyyəcəyik? Ona görə də bunun yeganə yolu, mən sizə bunun yolunu mən əslində öz düşüncəm nədir? Azərbaycan cəmiyyətində ağıllı demoqrafik siyasət yerləşir. Ailələrə, məsələn, çox uşaqlı ailə anlayışını biz dəyişməliyik 4 uşaq. 4 uşaq olanda çox uşaqlı yüksək səviyyədə müavinət pul verirsən, əlavə müavinət verirsən. Qoy ailələr 4-5 uşaq sahibi olsunlar. 4-5 uşaq olanda onda 2 oğlan, 2 qız, 3 qız. Belə olur və insanlar indi çox adam evlənə bilmir, 30 yaşı var, 40 yaşı var, evlənə bilmir ki, evim yox. Təminatım yoxdur, işim yoxdur. Bu, böyük bir fəlakətdir. Yüzlərlə insan evlənə bilmir ki, evim yoxdur. İpoteka siyasəti bizdə çox uğurlu siyasət olmur. Yəni, insanların evlə təmin olunmasına xeyir eləmək. İpoteka aldınsan, 30 illərlə pul ödəyirsən. Niyə nədər ödəməlisən sən? Bunu elə şərtləri ilə asan eləməlisən ki, insan yaşaya bilsin. Həm də özünü yaşaya, 30 illə bir ömür gedir. Sovet dövründə necə idi? Sovet dövründə gedirdi bir dənə Albin Uzalovun yataqxanasında 40 il, 30 il qalırdı. Orada bişə-bişə, zəhər ilə orada qalırdı ki, buradan növbəyə durmuşam ev alacaq. 25 ildən sonra ev alırdı, sonra da xəstəlik tutub ölürdü. Yəni o 25 ilə ev almaq olar. Amma sonra kapitalizm, burja cəmiyyəti yaradandan sonra nə ortaya çıxdı? Baxdılar ki, artıq deyək ki, bir ilə pul qazandın, ev ala bilirsən. Yaxınlı niyə 25 il ömür sərf eləməli, ev nədir, nə məsələyirmiş. Ali sadə məsələyirmiş. Ona görə də biz yəni ya demoqrafik siyasəti dəyişməliyik, stimullaşdırmalıyıq ki, ailələrdə 4-5 uşaq olsun və bir də sağlam ailə modelinə diqqət yetirməliyik. Ailələrin böyük əsələdə sağlamlıq problemi yaşayırlar. Və bütün bunları həll edənədən bu bir uşağı aparmayaq deyə bir şey qoysa, bunda biz heç kimi əsgər yola bilməyəcəyik. Yəni, ona görə birinci növbədə ölkənin təhlükəsizliyi məsələsi önəmlidir. Və deyək ki, artıq kiminsə iki uşağı varsa, kiminsə iki oğlu var, bir oğlu varsa, onun iki oğlu, o birinin bir oğlundan deyək ki, şey, daha aşağı deyil ki, yəni o daha çox insan ana üçün İkisi də eyni təyyərə sahibdir. Ona görə biri bir uşaq daha əzizli, iki uşaq biri ölə də bilər deyə, riskə gedə də bilər deyə bir anlayışı biz cəmiyyətə təlqin edə bilməliyik.
bu yanlış olar. Ona görə biz demoqrafik siyasətə baxmalıyıq, stimullaşdırmalıyıq ki, çox uşaqlı ailələr olsun və ondan sonra bu uşaqların əskərlik məsələsində peşəkar orduya keçəndən sonra deyək ki, qısa müddətdə, mən məsələn bir il, bir il, altı ay hərbi xidmətin tərəfdarı deyirəm, insan bir il, altı ay nəyəsə alırsam, altı ay müddət qoyursam, aparsam, hər cür atışı öyrənir, topoqrafiyanı öyrənir, bütün hərbi vərdişlərə yiyələnir, taktika hazırlıq keçir, tank sürə bilir, hər şey eləyə bilir, altı aydan sonra gəlir, əmək həyatına qatılır və həm əmək həyatı canlı olur, həm də ki, dövlətin əlavə bir ildə əlavə yaşatmağa pul xərclədiyi əskərə pulu daha çox iş yerlərinin açılmasına xərcləyir. Budur məsələn maddə. Buyurun. Onda sıra zor olun. Hər vaxt səhər olsun hərinizə. Bildiyimiz kimi siz keçən çağırışlar Bədəniyyət Komitəsinin sədri olunduğu və bizim belə götürəndə cəmiyyətimizdə axşan cəhətlərdən ən əsaslarla bir o tərəfdir. Bugün televiziyaya baxırıq, sosial şəbəkələrə baxırıq, bir hərc-mərclik, bir xaos yaranır. Televiziyalarımız, deyək ki, cəmatı millətin maarifləndirmək əvəzinə elə vericilər aparır ki, biraz ağımız olanda hamımız boşluqda o vericilərə baxırıq, bir gün ayrı görürük, 100 dolların səviyyəsindən çıxır. Yəni, məsələn, ciddi məşğul olmaq lazımdır, xahişimiz oluyor. İkincisi, bir məsələdə diqqətə çatdıram ki, bütün belə deyək də, hamı bilir ki, sizə qarşı sözləsə olmuşdur. Yəni, bir tək sizə qarşı deyil, dövlətə qarşıydı. Dövlət məmuruna qarşı, bir xalqı sevən bir vətən və insana qarşıdır. Yəni, təbii ki, məhkəmə olduğu məhkəmə lazımı tədbirini gördü. Biz məhkəmənin qarşıda etmək fikrimiz yoxdur, amma bir məsələni diqqətə çatdıram ki, sosial şəbəkələrdə ağzına gələni yazırlar, onlara haqq qazanmağa çalışırlar, onların haqqında hətta bir qəhrəman olmaz yaratmaq istəyirlər. Nəyə görə bu insanlar haqqında tədbir görülmür? Nəyə görə hüquq mühafizə orqanları və yaxud da ictimaiyyətimiz? Belə insanlar yazır və onu yazan deyək ki, sahib bağlanmalıdır. Milləti səhv yola çəkən istəyir kimin təşkilatı olsun, kimin yaradıcı bir deyək ki, bir qurum olsun, plan olsun, dövlətin olsun, ora bağlanmalıdır. Yəni, biz istiqamətimizi düz götürməliyik. Bugün dediyiniz ki, bizim universitetlərimiz demək olar ki, yox səviyyəsində. Nəyə görə? Bax, başımız bir sürü yararsız, lazım şeylərə və insanlar da bizi yolumuzdan çıxardır. O, belə deyək, bir normal insan, ortalama bir insanı yüksək tərəfə vətənpərvər istiqamətə çəkərsənsə, olacaq bir yaxşı bir vətəndaş. Yox, onu sürdürəcəksən, axmaq verilişlərə baxacaq, axmaq insanların olacaq, olacaq onun tarif. Təşəkkür edirəm, uzunlar arzu edirəm, gələcək təşəkkür edirəm. Sualın ikinci sualdan mən cavab verim, başlayayım. Yəni, bu sosial şəbəkələrdir, Facebookdur, Instagramdır və bunlar hamısına hansısa bir məhdudiyyət qoyulmasını mən tərəfdarı deyiləm. Televiziyaları da o cür mədəm. Niyə tərəfdarı deyiləm? Bu, ağlı cəmiyyətdə bu fenomenlər, tərəqdinin, bəşəriyyətin qazandığı bu fenomenlər ağıllı şəkildə istifadə edirlər. Yəni, bu nə deməkdir? Məsələn, Finlandiyada sosial şəbəkələr ortaya çıxandan sonra insanların bilik səviyyəsi iki dəfə artdı. Təhsil səviyyəsi də eyni qaydada artdı. Təhsilə maraq artdı. Amma Kolumbiyada narkomaniyanın inkişafı artdı. Demək, sosial şəbəkə üzərindən narkotik vasitələrin satışını daha intensiv genişləndirəcəklər. Demək ki, elə qalmış toplumlar və İslam dini. İslam dini gözəl bir dindir. Amma İslam dini Avropada necə olur? Gözəl bir din olur. Amma şərqin bir çox ölkələrində, Əfqanistanda, İranda, Ərəbistanda çirkin bir şeylə çevrilir. İnsanları, insan haqqını tapdalayan, qadın haqqlarını qovan, qadının yeri öldürən, küçədə insanın darabasından asan, qovan, zeyniyyətlə İslam dininin tərcümanı necə görülür? Biz öyrə bu qədər normal məhsul bir cüyü var idi. Ya bizim özümüzdə elə deyil mi? Sosial şəbəkədə bu məyyən terörçulara falan təhsil edən adamlar danışır. Bu adamlar qulaqsan ki, İranda yaşamı yaşaya bilməzlər. Bu adamlar xəstə adamlar, bu cür ölkədə yaşayırlar, azad sərbət, burada oran qaydaları təqib edər. Ya gedir Avropada, Avropada heç kim mani olmur, ibadətinə qulanar falan. Gedir, sən ortasında deyir, mən qaydalarına edir. Niyə? Sən öz qaydanı yaşar da, öz həyatını yaşar da, başqasının həyatını niyə qarşıysan? Ona görə də bu sosial şəbəkələrlə
insanın səviyyəsini qaldırmaq üçün insanların, ağlı insanların orada daha çox yer almasını təmin edir. Eleksiyalar təmin məsələsi deyil, İslam əmək məsələsidir. Eləcə, bu qəlində 100 veriliş var, 100 veriliş var. O, yüncül Türkiyə şey, sənin vaxtını öldürən verilişlər əvəzində burada Discovery kanalı var, məsələn, kəşflər, planlar, heyvanlar ailəndə başlamalar, bu verilişlər var. Çevirə bilərsiniz orada. Demə, sən hansı kurdu özün ürəyini istəyirsən, onu çevirirsən, bu sizin səviyyəni göstərmişsindir, dünya ona görə də insanların dünya görüşünü qaldırmaq lazımdır. Bu qadağan eləmək yerinə ona lazım olan kurdu kanalı o çevirir, onu həll edəmək çalışacaq. Bu da məsələnin mahiyyəti. Bu baxımdan da bizim Azərbaycan cəmiyyətində çatışmayan əsas nədir? Adam yazı yaza bilmir, amma rəy yazır. Sosial şəbəkədə rəy yazır. Desən bir dənə essay yaz, 100 dənə səhv olur, qrammatik səhv olur. Amma burada götürür rəy yazır. Adam məsuliyyət hiss eləmir ki, bu adımla yazının rəyinə olan cümlə səhvləri, söz səhvləri, sən həm də bilimi göstərsən, buna niyə girirsən, bu insan məkanı deyil artıq. Amma hamı o məkana doğru, hamı əxlaq nəqli polisidir, hamı başqasının həyatını müdafiədir. Bu, onsuz da Azərbaycan cəmiyyətində insanlar öz həyatını çox yaşamırlar, hamı başqasının həyatını müzakirə ilə vaxtını öldürürlər. Və gəlin qaynanan müzakirə edirsən, qorxun-qorxun müzakirə edir. Hamı bir-birini öz həyatınızdan ayrılan məsələlər işini müzakirə edir. Və sonda nəyə gəlir? Sonda insan həyatı boşuna mənasız yerə gəlir, söz verir. İndi də sosial şəbəkədə bu adamlar öz həyatlarını inkişaf özlərin, dünya gözünü inkişaf etdirmək yerinə, öz həyatını yaşamaq yerinə başqasını, elə bir ki, hansı bir səhvi, başqasının hansı bir yanlışı, hansı bir fikrini müzakirə eləmək, onu göyəşdirmək, onu sıradan çıxartmaq savaşına girilir. Məsələn, bir də görürsən ki, biz indi həm də deyək ki, elmi çalışmalarımız, kifayət qədər elmi çalışmalarımız var. Mən fəlsəfə üzrə fəlsəfə doktoruyam və əsasən də fəlsəfənin problemi, din fəlsəfəsi problemi, din psixologiyası və ixtisas və hüquqşünas olsam da, amma bu sahələrdə xeyli kitablarım var. Və mən məsələn bir də görürsən ki, bir öz tədqiqatlarıma uyğun olaraq müəyyən bir fikir paylaşıram. Bu, heç bir fikri, heç bir təhsil olmayan, heç nəyə oxumamış, heç mövzunu bilməyən adam beynində tutub ki, məsələn, filan kəsə qəhrəman demək lazım. Ya filan kəs bizim, deyək ki, hansısa bir şəkildə filan adət bizim dəyərimiz. Deyirsən ki, qardaş, bu adət axı mənbəyi yoxdur. Onu dəyər olaraq sən götürmüşsən. Ondan düşünən adama, mən yazan adama. Mən görəm, bu dəyərin mənbəyi yoxdur axı. Sən deyə bilərsən ki, sən deyə bilərsən. Məsələn, deyək ki, Azərbaycan cəmiyyətində hansısa bir şəkildə məktəbdə uşaqlara dərs öyrədəndə mədrəsədə. Palatıya qoyub, ayağı döyürlər. İndi sən böyük deyə bilərsən ki, biz milli adətimizdir, o vaxtlar belə öyrədirdik, bunu biz özünü tətbiq eləmək istəyirik. Sən deyirsən ki, bu anormallıqdır da, zorakılıqla insan öyrədənməz ki, ağılla öyrətməlisən də. Amma bu palatda yerdə görsünüz, o müəllimə baxçada uşağı döyür, incidir. Məktəbdə müəllim uşağı deyək ki, hansısa formada zorla nəyi söyləkmək lazım. Bu, ondan. Bu da falaqdan bir növüdür. Şimdi vasit dövrü uyğunlaşan insana çevrilməmsənsə, sən bu təhsili verə bilməyəsən. Ha, bu da problemdir. Ona görə mən hesab edirəm ki, biz yəni cəmiyyət olaraq inkişaf etməliyikcə, alt qatlarda baş verən hadisələr bizi rahatsız buraxmayacaq, incidəcək. Çünki cəmiyyətin hamısının eyni oxumuş, hamısının hazırlıqı olmaqdır. Cəmiyyətdə əsas problem, sabah, ilik problemi, əxlaq problemi. Yəni ki, hansənin ustasının əxlaqlı olmasa, xalalinin soyulucu ustasının əxlaqlı olmasa, ailinin əxlaqlı olmasa, bu tarazda pozlardan, yalnız yuxarıda olan adamdan əxlaq tələb eləməyə yetərli deyil ki, sürgəti də əxlaqlı olmalıdır, öz vəzifəsini vicdanla yerinə yetirməlidir. O, deyilən əraziyə süpürməlidir, zibil yığışdırmalıdır. Yəni, kanunal bilməsi gelir buradan maşınla zivriyatı təmiz götürməlidir və sən də küçəyə zivriyat atmamalısın, sən də yola çıxmamalısın, topsandan kənara çıxmamalısın, derin yolunda nəsə bilməlidir, minlərlə Azərbaycanın nümunə gedirmiş. Hamı binanın, məsələn, deyək, bu Qoridə göstərirlər Rus işğalından sonra,
bir binada çoxdur, üç evdə artırmalı. Məlum olur ki, bizimkilərdir. Və də ki, o bina niyə artırırsa? 5 mərtədən də çirildir, bu başqa bir yolları var. Binanın estetik dizaynını niyə körüyorsunuz? Ya hamımız, mən də, içində mən də varım, hamı, mənim də doğrularım, ya hamımız bunu edir. Ona görə də biz cəmiyyətdən ümumi şəkildə öz xarakterinə, öz keşəsinə, öz deyək ki, yaşamına uyğun əxlaqı tələb eləməliyik ki, hər kəs öz sahəsində vicdanla özünə aid olan yerinə yetirsə, bu problem o millət vəkilinə dair. Millət vəkili orada gedib 5 il, 3 il susmaq üçün deyil, başını kirləmək üçün deyil, maaş almaq üçün deyil. Həm də cəmiyyətdən problemi demək üçündür, sədəkarlıq eləmək üçündür. Vaxtı buna sərf eləmək üçündür, seçicini qəbul eləməlidir, seçicinin dərdini dinləməlidir, edə bilməsə belə xoş güc göstərməlidir. Heç olmasa onu yaxşı yola salmalıdır, onu hörmətlə yola salmalıdır. Bunları eləməlidirsə biz cəmiyyətdən hamıdan nəyisə birdən-birə düzələtlərini tələb edə bilməlidir. Bu qədər deyəsən, buyurun, sağ olun. Məcbur olur bəzi xanımlar uşaqlarını uşaq evlərinə atır. Çünki bunun işsizlik bir tərəfdən, ailələrin dağılması bir tərəfdən, ikinci tərəfdən işsizliyə görə o uşaq pulu alsa və Azərbaycan qadınları da buna məcbur ola bilməz. Və bütün cəmiyyət bu qadınları qınıyır. Nəyə görə uşağın alır? Çünki ana onları saxlaya bilmir. Uşaq pulu bərpa olunsa, mən belə başa düşürəm ki, heç olmasa, cüzi də olsa kömək olar o həmin xanımlara. Çox sağ olun, çox təşəkkür edirəm. Uşaq pulu ilə bağlı suallar bizə illər verildi və uşaq pulu məsələsində bir qaydaları məhdud edir. Biz də uşaq pulu veririk. Amma uşaq pulu məhdud kateqoriya uşaqlara verilir. Yəni, müavinətin növləri var. Məsələn, 9-10 növ üzrə müavinət verilir uşaq pulu formasında. Bütün uşaqları əhatə eləmir. Həm səmimi deyil ki, mənim mövqeyim elədir ki, mən 14 yaşına qədər bütün uşaqlara valideyninə görə yox, valideynin tələbinə görə yox. Çünki əksər valideyninə, işləməliyinə görə, hansısa bir çətinliyə görə uşaq pulunu gözləyirlər ki, onun uşağa yox, evin təşlərinə yönəsinlər. Yəni, bir uşağa yönələn təşdən söhbət gedirsə, mən bütün uşaqlara onların sağlam olması, sabahlı olması, müəyyən dərəcədə təhsil olması, həm də ki, müəyyən öz əyləncəsini, idman istəyini həyata keçirmək üçün uşaq pulu verilməsinin tərəfdarıdır və bunu verilməlidir. Çünki nə qədər sahib, uşaqların sahibi o qədər çox deyil ki, bu qədər o büyüklük götürə bilmir. Amma söhbət valideynlərin istəyini, istəyin üzrə uşaq pulun bir çoxu, bəlkə də böyük əksəriyyətdir, o pulu öz ailə büdcəsinə daxil edib başqa istiqamətə, ailənin istiqamətə təşkiləməsidir. Mən ancaq birbaşa uşaqlar təyinat üzrə təşkilənən məsakin verilməsinin tərəfdarıdır. Amma bu yolu nədir? Bu yolu dövlət büdcəsinin imkanları ilə bağlı məsələdir. Bu imkanlar baxdıqca o edilməlidir. Vaxtilə bizim deyək gəlirlər, daha çox uyğun etmək daha məsələli olurdu. Çünki başqa ölkələrdə bu istiqamətdə addımlar, konkret addımlar atılırdı. Mən ilk növbədə bunun kateqoriya bölünməsində 1 yaşdan 6 yaşa aid uşaqlar büdcədə nə imkan olur olsun, mütləq uşaq pulu yaxşı təminatlı verilməlidir ki, bu süd problemi, pampers problemi, hansısa bir sağlıq problemi, həkim müayinəsi problemi bunu həll edə bilsin. Çünki əqli cəhətdən bu dövrdə uşaq normal inkişaf etməlisə, sonraki dövrdə daha büyük xərc qoyursan və bu sağlamlığı təmin edə bilmirsən. Bu olduqca vacibdir. İkinci isə sonra imkan artdıqca 6-12 yaş uşaqları. Çünki bu da uşaqların peşə vərdişlərini, düşüncə potensialının formalaşdığı dövrdür. Və bu ikisini etmək imkanımız böyükdür. Ev yox, sonra 12-18 yaş, bir də onu sonraki dövrə salmaq olar. Amma 1 yaşdan 12 yaşa qədər biz bunu həll eləməliyik ki, gələcəyimizin sağlam bir nəslini formalaşdıraq. Və bunun bunu etmək üçün də mən sizə tam məsuliyyətlə deyirəm, imkanlar var. Amma bu imkanlar biraz da cəmiyyətlə müəyyən diyaloq aparıb cəmiyyətin rəyini dəqiq öyrənmək lazımdır ki, həm də cəmiyyət onu nə məqsədlə istəyir, nə istəyir, necə görür.
Birinci o fikirləri almalı. Bir də burada diferensiasiya aparılmalıdır. Məsələn, gəlir səviyyəsinə görə uşaq pulu verilməlidir. Məsələn, elə ailə var ki, tutaq ki, mən millət vəzifəsi olur. Bizim yəni suallar yekunlaşdı. Mən hamınıza təşəkkür edirəm. Əsas odur ki, mən bu tədbirləri biraz da seçki mühazirələrə adlandırıram. Çünki hər dəfə belə fürsət olunur insanlarla təmasda. Ən azı ölkənin, cəmiyyətinin, insanlarımızın problemlərini danışmaq üçün bir fürsət əldə edirik. Və ona görə də mən burada iştirak edən hər bir dəyərli insanımıza öz təşəkkürümü bildirirəm. Hər bir dəyərli seçicimizə təşəkkürümü bildirirəm. Burada əsas təalluq önəmlidir. Öz qonşularınızı, yaxınlarınızı, çevrənizi, öz keçişlər fəal olmağa çalışır. Gəlir əleyinə səs versin. Qəbul edəmirsə, öz dünya görüşünə görə kimi qəbul edirsə, gəlir ehtiyatdan hansısa bir asfalt dəhmək, bina deyilmək, nəyəsə yolu təmizləmək gözləyirsə, o gözləri yalana səs versin. Amma hansısa bir onun problemini cəmiyyətdə ictimailəşdirmək gözləyirsə, onda rahatlıqla bir səs səs verə bilər. Və mən o baxımdan deyirəm ki, əsas qarlıq olsun. Səs də, insanın səsi də onun şəxsiyyətidir. Hətta onun adam dilə görürsən ki, bir məclis orada bir yer olur, qəbul edəmirlər. Amma onlar lazımı dəyərli etmirlər. Amma adam öz şəxsiyyətini burada da qəbul etdirmək üçün mübarizə var. Səs də insanın şəxsiyyətidir. Öz şəxsiyyətinə sahib çıxmağa biz insanları çağırırız. Sağ olun. Düşüncənin hikməti, doğru düşüncə üçün mütaliyyə şərtdir. Şaxlılığını həqiqətən də bütün gənclərin, yəni mənim qızımın başına heç kəsindir. İkinci uşaq istəmir. Niyə görə? Uşaq, dövbət onlara bir qiymət verərdir. Uşaq, ona görə də çox uşaqlı, çox uşaqlı. Əgər desən ki, uşaq bunu verəcək. Mən olmayacaq. Yox, desən ki, dörd uşaq olsa, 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 Pensiyamızı da alacağız. Onu da biz gündelik neçik ay doğru İnşallah bir dakika İnşallah. Bu çektemleri. Ha burada. Gel şöyle. Sağ ol. Sağ ol. Sağ olun. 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 Sağ olun.